Hoş gördük değerli izleyicilerim ve kanalımın konuları. Kanalıma hoş gelmişsiniz. Azizlerim, Damla tek kalıp, orada toyuk da tek kalıp, tek kalanların hamısını bu saat de görürsünüz. Damlanın daldı tek toyuk. Tek kalanlar şimdi çölde gezişirler. Bile. Damlam tek kaldı. Gazların kabağına töktüğüm otları onlardan sonra bir bir seçip hamsını yiyir. Bugün gittim onun için. Cımık aldım. Arpa unu aldım. Kukuruz qarğıdalı unu aldım. Bir de kəpək aldım. Bunların hamısını karıştıracağım, vereceğim ona. Bugündən deməli mən ona cımıq simişka şrotu qarışdıracağam ki qoy kökəlsin mənim damla çıxam. Belə. O erkekleri satandan sonra biraz əmələ gəlib. Mənə elə gəlir. Siz necə bilirsiniz? Yazın görüm kim necə görür onu. Böyüyüb, böyümüyüb. Erkekler gedəndən sonra mənə elə gəlir ki, babatlaşıb. Vallahi elə o vaxtda bu qədər yerdi. Deyə yemi qabağında. Arpa ununa deməli cımıq qatmışam. Cımığı yaxşı yeməsə də axır o xoş deyir ki, onun üçün qarışdırsınlar. İndi hələlik bundan qoymuşam, o ac deyil. İndi birazdan acıyacak, onda polunu, rasyonunu düzeldir. Biraz da su vurup koyuram, su vurup koyanda yaxşı yiyir. Onun için söğüt yarpağı da getirmişim. Gündə bir qucaq, deməli, qamış getirir, tökürəm onun için. Deyib, belə, görürsünüz, söğüt budağları. Getirmişim onun için, yarısını yiyib, yarısı qalıb, səhərəcən də yiyecek hələ. Gündə bir qucaq qamış yığıram oradan, evin yanından. Gətirirəm. Hərdən bir də görsən, yaxşı yiyir. Amma hərdən deyəsən, bilməm, ağzı yarı olur, ya neysə, yaxşı yemir. Ancaq göyüt xoş deyir. Qazların qabağından bab elə otun atxotları qalanda hamısını süpürüb yiyir. Hər içəri salanda qazları. Onu bırakıram. Bütün ne var hamısını seyirib yiyir burada. Təmizləyir. Göyot xoşunu istəyir. Otelə almamışam onun için. Görək. Hələ bir yaxşı biçimlər olsun alacağım. İndi hələ birinci biçim zatdır. Gətirib tökürsəm bütün par verib buğlanıb çürüyür. Ona görə almıram. Başıma çox gəlib. Birinci biçimi alıb gətirirsən, nəm olur, yaş olur. Çürüyür. Gərək bütün hamısını bura sərim ki o çürüməsin. Elə ondan sonra biraz gözləyərəm. İndi hələ ki yeməyi var. Samanı zadı var. Böyür. Asta-asta böyüyəcək. Mənə çox vacib deyil ki o çox böyüsün, tez böyüsün. Necə var? Allah bərəkət versin. Belə. Yaxşı yatır. Pısıldayıb, pısıldayıb. Deyirəm, bəlkə də elə boğaz deyib bu. Hərdən elə fikirləşirəm, amma hərdən deyirəm ki, elə balacadır axı. Mənə elə gəlir ki, bu elə yaxın bıraxmaz elə şeyləri. Mənə elə gəlir. Kimsə mənə yazmışdı ki, baytar həkimə, Zoya, mənə yazmışdı ki, baytar həkimimə görsədmişəm, mən deyir başından başa düşürəm da, şey olandı, boğaz olandı, boğazdı. Onca mən elə heç kimə də inanmıram. O qədər boğazdı, boğazdı deyən görmüşəm ki, satırsan, alırsan, gətirirsən, heç nə
balası var, nə də bir şey. Yalandan deyirlər ki, boğazdır. Bir ki, qoy görək nə olar. Saxlayacağım. Bir de bir sentyabra, noyabra kimi saxlayacağım. Görək başımıza nə gələr. Boğaz da olsa, boğaz da olmasa o vaxtlar satarım. Qoy biraz ət yığsın. Rahatdır bunu saxlamaq. Erkəklər çətindir. Çox olanda qaçırlar, bir-birini vururlar, nəmliyinirlər. Bu rahatdır. Bu da qaçır. İndi biraz sərin olsun, gör necə burada şıdırığı vurur. Saat 7-də 8-də yeminin vaxtıdır. Onda düzəldəcəm qəşəy yem, ona qoyacağım. Yəni orada səhərəcən o yem, sərin su, bir də ki o otu yiyəcək, yatacaq. Orada elə uzanıb yatır şeydə. Gedib lap əl də vurursan ona, spallayırsan, heç durmur. Ahıldaya yatır öz üçün başında qoyub yerə. Rahat heyvandır. Belə əzizlərim, abunə olun, like qoyun. Bugün bunu çəkdim. Sabah yenə başqa şey çəkərəm. Əzizlərim, lal ördək balalarını buraxmışdım. Bax, baba görsünüz. Qarğalar əl çəkmir də. Buradan qapının arasından çıxıb, bax, buradan indi salafan qoyacaq. Bir-bir oradan balacadılar, çıxıblar. Deyəsən pişik ya da qarğa aparıb. Hamısını. Bir dənəsi qalıb. Dünən ikisi qalmışdı, indi bugün biri qalıb. Mən bugün səhər gördüm ki, oradan aradan çıxır. Sonra onu şey qoydum qabağına, dedim yəqin çıxmaz. Sonra onu çıxıb. Çıxıb, çıxan kimi də bunlar qapazlayıb aparıblar. Yoxdur, dördü, beş dənə almışdım. Biri qalıb. İndi onu da yəqin sabaha can aparar. Neyse. O mayanın əli heç mənə düşmür. Mənim əlim ona düşür, əzizlərim. Onun əli heç mənə düşmür. Heç vaxtı. Ondan nə alıram? Ya 3 dənə, ya 4 dənə qalır. 30 dənə, 40 dənə alıram. 3-ü, 4-ü qalır. Qalanın hamısını elə bil ürəklə vermir. Bilmirəm. Neysə, abunə olun, like qoyun. Mən sizi çox sevirəm. Sağ olun, sağlıqla qalın. Özünüzdən müğayət olun.